Thank you.
Bundan qabaq da Floronun bir mahnısını oxudu. Onun adı Muraddır, familiyası Rzayev. Həstəkardır. O Qarabağ bülbülləri kollektivinin rəhbəri olur. Özü də bu yetimi, va bu yetimi. Va bu yetimi. 5 yaşından o saxlayıb böyüdü. Baba bu yetimi. Mən də bir onu çağıram. Murad, sən də şimdi gəlir səhniyə. Sen çok övmüşsün. Gel.